Hazreti Ali aleyhisselamın bir münacatı yadıma düşdü Allah'la bağlı. Doğrudan çok şirin, insanın ruhunu ram edəcək bir kəlmədir. Münacatlarının birində Mövla Ali Allah'a səslənərək deyir, İlahi, keyfə bi izzi. Bu sözü söylürük. Baxaq gör, Mövla Ali məsum, özü imam, 11 imamın atası. Ta yaradılış aləmində Peyğəmbərlə eyni nurdan yaranan bir şəxsiyyət ki, Peyğəmbərimiz Meyraca gedərkən mələklərlə qarşılaşanda mələklər soruşdular Əlinin halı necədir, Əli necədir. Allahın canalan mələyi Cənab-ı Əzrail Əlini xəbər alanda dedi, ya Əzrail, sən Əlini hardan tanırsan? Peyğəmbər əhadisi Meyraca gedəndir. Buyurdu ki, ey Allahın Rəsulu, Allah elə ki, varlıq aləminin, bu canlıların ruhunu almağı mənə həval elədi, orada iki ruhu mənə həval eləmədi. Sənin ruhun və Əlinin ruhu. Mən elə o vaxtdan Əlini tanıram. İki ruhun alınmasını Allah mənə həval eləmədi. Ruhuka və ruhu Əliyin. Sənin və Əlinin ruhunu almağı Allah mənə həval eləmədi. Belə bir şəxsiyyət Allahla münacatlarının birində deyir, İlahi, kəfal bi izzən, ən əkunə ləkə abdən. Üç münacat, bir münacatda üç söz Allaha səslənir. Ay mənim Allahım, bu mənim əzizliyimə, mənim hörmətli olmağıma dəyər ki, mən kimi bir varlıq sənin qulunam. Mən fəxr eləyirəm ki, mən kimi varlıq sənin qulunam. Kəfa bi izzən, mənim bu izzətimə, hörmətimə bu kifayətdir ki, mən kimi varlıq sənin qulunam. İkincisi bundan da çox cəlib bir söz. Və kəfa bi fəxrən, əntəkun əli rəbbən və mənim iftihar eləməyimə, fəxr eləməyimə bu dəyər ki, mənim sənin kimi Allahım var. İzzətmə bu dəyər ki, mən sənin qulunam. Amma fəxrimə bu dəyər ki, mənim sənin kimi yaradanım, sənin kimi Allahım var. Üçüncü cümləsində buyurur, Əntə kəmə uhibbu, fəcəəlli kəmə tuhibbu. Allahım, necə ki, mən səni sevirəm, məhəbbətim sənə var, fəcəlni kəmə tuhibbu, məni də o cürnə qərar ver ki, mən də səni, sənin məni sevdiyin kimi səni sevə bilim. Çünki Allah müteal insanları yaradarkən onları məhəbbət, rəhmət üzündən yaradıb. Allahım, buyurur, mənə nəsib etkinən, necə ki, sən məni bəndə olaraq sevirsən, əziz deyirsən, mənə dəyər qiymət verirsən, mən də o şəkildə səni sevə bilim. Həqiqətdə bir duadır.